Salam vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı ilə mənəm Kamil Eldar oğlu. Reyal TV-də bu dəfə biz 17 2000 vətəndaşı əhatə eləyəcək fərmanı müzakirə edəcək. Qonağım isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovdur. Anar bəyim, hər vaxtınız xeyir olsun. Hoş gəlmisiniz. Salamu aleykum. E, Anar bəyim, istərdim bu fərmanın detallarına açıqlayaq. Kimlərə şamil olacaq? Hansı formada e, bu vətəndaşlar bu o, fərmandan irəli gələn bir dəfəlik ödənişləri ala biləcəklər? Təşəkkür edirəm. Azərbaycanda sosial yönümlü tədbirlər davam edir, ölkə başçısının təçrürğü ilə. Bunlar silsilələr şəkildə davam edir. Ötən həftə ərzində siz də şahid olduğunuz minimum əmək haqqları artırıldı və geniş 1 milyona yaxın vətəndaşımızın əmək haqqlarına birbaşa təsir edəcək bir islahat paketi qəbul edildi və burada 20% artımdan söz gedir. Bu həftəndən də əvvəli müavinatda qayıdğlar artırıldı. Burda da say yüksəyidi. 760 min vətəndaşımız, onların sırasında 130 min tələbə və doktorantlar və beləliklə bu sosial tədbirlər davam edir və ötən gün cənab prezident tərəfindən yeni bir fərman verilmişdi və bu fərmanla sırf 1997-ci ilin 2 dekabradək ərazi bütövlüyünün və müstəqilliyin və konstitusiya quruluşunun müdafiəsi ilə bağlı bizim hərbi qulluqçular, hansılar ki, xəsarət almışdılar burada, həm travmalar, yaralanmalar, eyni zamanda xəstələnməsi nəticəsində əlillik müəyyən edilmiş hərbi qulluqçularımız və daxili işlər orqanlarının əməkdaşlarına sıxort e, bir dəfəlik ödənişlər dair tapşırıq verilmişdir və beləliklə 1-ci dərəcə ələli müəyyən edilmiş şəxslər 8800 manat, ikinci dərəcə müəyyən edilmiş şəxslər 6600 və 3-cü dərəcə 4400 manat məbləğində bir dəfəlik ödənmələr alacaqlar. Bu ödəmələrin həyata keçirilməsi ilə bağlı növbəti 2 ay ərzində müvafiq hazırlıq işləri davam etdiriləcək. Fərmandan da görüldüyü kimi bu tapşırıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçiriləcək, amma eyni zamanda bu işlərin daha əlaqələndirilmiş şəkildə həyata keçirilməsi ilə bağlı komissiya da formalaşır. Bu komissiyada 12 qurum təmsil olunub. Burada həm ə, Sosial Müdafiə Nazirliyi, Ədliyyə Nazirliyi, güc strukturları, dövlət komersiya şirkəti, sığorta komersiya şirkəti və beləliklə bu qurumlar tərəfindən də bu müddət ərzində ə, həm dəqiqləşdirilmiş təkliflər təqdim edəcək, məsələn, güc strukturları daha çox ə, bu ə, bir dəfəlik ödənişi ala biləcək şəxslərin adlarının siyahılarını təqdim edəcəklər. Digər tərəfdən bildiyiniz kimi bu müddət ərzində ə, bəzi bizim şəxslərimiz eyni zamanda onlar barəsində müvafiq ə, məhkəmə qərarı ları güvvənməmişdir və beləliklə bu bir dəfəlik ödənmə siyasi formalaşacaq komissiya tərəfindən hazırlıqlar görəcək. Eyni zamanda komissiyanın əsas işlərindən də biri nazirlər kabinetinə bu ödəmənin həyata keçirəcək qaydasını e, belə deyək də layihəsini hazırlamaqdır və düşünürük ki 2 aydan sonra bu mexanizm yekunlaşandan sonra təsdiq edildikdən sonra çox rahat bir şəkildə sizdə qeyd etdiyiniz kimi 17.000 20.000 şəxsin ödənişi həyata keçiriləcək. Bu işləri asanlaşdırmaq üçün ödənişlər daha çox e, E, bələdiyyə elektron xidmətlər və naqssız şəkildə həyata keçiriləcək. Bu da, bu da vətəndaşlarımıza e, bir neçə quruma müraciət etmədən e, bələdiyyədə rahat bir şəkildə bu ödənişləri ala biləcəklər və düşünürük ki, bu ödənişlərin həyata keçirilməsini bildiyiniz kimi e, 19-20 e, illər ərzində də cənab prezidentin e, prezident seçildikdən sonra ilk fərmanında sərf bu 97-ci ilədək həlak olmuş, şəhid olmuş şəxslərin ödənişləri ilə bağlı fərmanı idi və həmin fərmanda icra edilməsi üçün 130 milyon manat ayrılmışdır və həmin fərmanla təqribən 13 min şəhidimizin ailələrinə, burada 18 min varəsələrindən söhbət gedir, onlar ödənişlərini almışlar. Hazırkı fərmanla 50 milyon manat ayrılıb və düşünürük ki, növbəti aylarda bu mexanizm təsdiq edildikdən sonra həm hərbi qulluqçularımız həm daxili işlər orqanlarının əməkdaşları bu ödənişləri rahat bir şəkildə ala biləcəklər. Nədən 97-ci il götürülür? Çünki bildiyiniz kimi hərbi qulluqçuların dövlət izvari sığortası qanunvericiliyi 97-ci ildə qəbul edilmişdir və 97-ci ildən sonra bir qanunvericili çərçivə yaradılmışdır Aha. bu ödənişlər üçün, bu sığorta üçün. Amma bəzi bizim vətəndaşlarımız Azərbaycan o vaxtı Olu öndərin rəhbərliyi ilə hələ yeni-yeni inkişaf edirdi. Ona görə həmin dövlətdə qanvericilikdə e, müəyyən e, qanvericiliklar olmadığı üçün bəzi vətəndaşlarımız həm xəsarət almış, həm xəstələnmiş, yəni müharibə əlilliyi e, müəyyən edilmiş şəxslərimiz onlar vaxtilə o sığorta ödənişləri ala bilməmişdilər. E, ona görə də bu fərmanla həmin o e, vaxtilə bu qanvericinin qəbul edilməsinə qədər e, bu ödənişləri almayan vətəndaşlarımız artıq Cana Prezident tərəfindən belə humanis addım atıldı və bu ödənişlərini rahat bir şəkildə ala biləcək. Bu fərman qeyd etmək lazımdır ki, bilisiniz ki, cari ilin oktyabr ayında dövlət başçısı tərəfindən də bir sərəncam vermişdi. Sərəncamın da əsas məqsədi əhalinin rifahının qorunması istiqamətində müvafiq addımların atılmasına dair sərəncam idi və bu sərəncamdan irəli gələrək bir sıra fərman və sərəncamlar imzalandı və düşünürük ki, bu atılan addamda növbəti belə deyək də bu istiqamətdə atılan bu vəfəqə çərçivə üçün yaxşı zəmin yaradacaq və düşünürük ki, 17 20 min vətəndaşımız da bu fərmandan irəli gələn ödənişlərdən faydalanacaqlar və düşünürük ki, əlbəttə bu ailələrin rifahı üçün də həm dəstək olacaq, eyni zamanda onların rifahını yaxşılaşdırması üçün şərait yaradacaq. Ana müəllimsinin də vurğuladığı kimi əhalinin sosial rifahını yüksəltməsi istiqamətidir dövlətin əsas prioritetlərindən biridir və xüsusilə dəvlet başçısı, yəni cənab prezident e, illər ərzində ard-arda daima olaraq vətəndaşların sosial rifahının yaxşılaşdırılması istiqamətində sərəncam və fərmanlar verir. E, təbii ki, bu da e, həmin həssas təbəqələrin daha da e, sosial vəziyyətlərinin yaxşılaşdırılması istiqamətində hesablanıb. E, Məsələn ki Bugünkü bizim bu müzakirə etdiyimiz bu fərman da mahiyyət itibari ilə eyni əhəmiyyəti kəsb elir. Biz zaman-zaman həmin şəxslərin belə deyək, onların evləm mənzillə təminatının şahid olmuşuq, avtomobillə təminatının şahid olmuşuq, reabilitasiya mərkəzlərində onların gəlmələri, orada müayinə, müalicə olmalarını da şahid olmuşuq. Bu proseslər hansı istiqamətdə davam edir? Əslində bugünkü bizim daha çox təsvir etdiyimiz fərman 1-ci Qarabağ müharibəsinə aidd, amma eyni zamanda 20-ci ildə bizim Süccahi ordumuz və Müzaffər Ali başkomandanın rəhbərliyi ilə doğma torpaqlarımız uzun intizardan sonra geri qayıtdı və düşünürük ki əm e, aparılan sosial islahatlarda vacib rol əlbəttə ki e, yalnız e, belə deyək birinci Qarabağ müharibəsi deyil eyni zamanda ikinci Qarabağ müharibəsi eyni şəkildə paralel olaraq e, qayğının göstərilməsidir və cənab prezident tərəfindən də bu məsələlərə xüsusi önəm verilir və sırf e, bu məqsədlə də məsələn siz mənzil təminatını qeyd elədiniz Bəli. bilirsiniz ki hazırda mənzil təminatı proqramı ölkə başçısının tapşırığı ilə paralel şəkildə aparılır. Yəni vaxtilə 1-ci Qarabağ müharibəsi zamanı və 2-ci Qarabağ müharibəsi kontingenti paralel olaraq Ə, hər iki kondinqent təyinatlı vətəndaşlarımız ki, hansılar ki, uçotdadır və onların mənzillərinin və şəraitin yaxşılaşdırılmasına ehtiyac var. Bu proqram parallel olaraq və son dövrlər pandemiyaya, hərbi əməliyyatların keçirilməsinə baxmayaraq ə, bizim sosial proqramlar ölkə başçısının dəstəyi ilə nəyin ki daralır, nəyin ki azalır, onlar əksinə vaxtında və daha geniş şəkildə, çünki məsələn ötən illər ərzində mənzil və fərdi evlər təminatı biz sayına baxsaq 1500-ə çatırdısa, bu illər ərzində 3000 mənzil və fərdi evlərdən söhbət gedir və ümumiçdə ötən dövrlər ərzində Azərbaycan da müharibə kontingentlə, yəni şəhid ailələri, müharibəli olan şəxslərin biz mənzil təminatına baxsa burada söhbət 12000 mənzil və fərdi evlərdən gedir, paralel olaraq avtomobil təminatından gedir. Eyni zamanda ikinci Qarabağ müharibəsini siz xüsusilə qeyd elədiniz. Burada da bizim 35 min vətəndaşımıza, 43 min sosial xidmət göstərilir və burada 15 min e, sosial ödənişlər sırf şəhid ailə üzvlərinin həyata keçirilmişdir. Bununla yanaşı da e, müharibəyə olan şəxslərin də e, ələlliyin təyinatı aparılır, onların sosial ödənişləri təqribən 5000 saydadır. Yəni şəhid ailələri və müharibəyə yolan şəxslərə 20000 sosial ödənişlər həyata keçirilmişdir. Onların sosial reabilitasiyası da böyük önəm kəsb edir və burada 170 qazilərimiz ən müasir protezlərlə təmin edilmişdir. Paralel olaraq mindən artıq qazilərimiz 10 mindən artıq reabilitasiya vasitəsi ilə təmin edilmişdir və bilirsiniz ki yay aylarında da biz məşğulluq maratonuna başlanıldı və məşğulluq maratonu da uğurlu nailiyyətlər var. Belə ki işə götürənlərimiz, özəl sektordakı şirkətlər bu maratona böyük həvəslə qoşuldular və bu müddət ərzində 1200-dən artıq şəhid ailə üzləri, qazilərimiz işlə təmin edildi və ümürlükdə bu prosesdə 3 minlə artı vakansiyalar qeydiyyatı almışdı və bu da imkan verəcək ki, sırf bu kontingentin ayrı şəxslərin məşğulluğu təmin edilir. Paralel olaraq bilirsiniz ki, Ölkə başlığı özünə məşğulluq proqramına xüsusi önəm verir. Bu il ərzində bu proqram çərçivəsində də rekord sayda ə aktivlərin verilməsi planlaşdırır 16 min vətəndaşımız bəhrələncə və sırf müharibə kontingenti bu s sırada 5500 vətəndaşımız, yəni bu özəl məşğulu proqramından faydalanmışdır və düşünürük ki, bunlar əlbəttə ki, bizim ə, aparılan sosial islahatların mərkəzində Azərbaycan vətəndaşının rifahı durur və düşünürük ki, sosial islahatların aparılmasında əlbəttə ki, hər iki müharibətdən əziyyət çəkmis həm şəhid ailələri, həm xəsarət almışlar, həm müharibə liliyi olan şəxslər, onlar parallel şəkildə eyni qayğı ilə, eyni diqqətlə göstərilməlidir və burada əlbəttə ki, dekabrın ayının əvvəlində qəbul edilmiş yeni büdcə çərçivəsində də bir daha biz bunu təzahürünü görürük. Çünki yeni qəbul edilmiş büdcədə E, sosial artımlar üçün bir e, əhəmiyyətli zəmin maliyyə büdcəsi e, maliyyə zərfi nəzərdə tutuldu Aha. və gələn ildən sosial artımların ümumi biz maliyyə zərfinə nəzər yetirsə burada 1.5 milyard manatdan və 2.1 milyon vətəndaşımızın rifahından söhbət gedir və siz də şahid olursunuz ki, bu sosial artımlar hansılar ki, bu həftələr ərzində elan olunur, onlar müxtəlif təbəqələri əhatə edir və mülkdə 2 milyondan artıq vətəndaşımız əhatə olunacaq və bu da cənab prezidentin yalnız bu il ərzində deyil, gələn illərində də davam etdiriləcəyi, son illər ərzində apardığı davamlı sosial islahatların göstəricisidir. 2019-cu ildə xatırlayırsınız ki, sosial islahatlar Azərbaycan ailəsinin 40%-nə toxundu. Təbii. 3 milyard manatlıq bir maliyyə yüklü, maliyyə zərfli bir büdcə paketi qəbul edildi və həmin zaman müavinat, təqaüdlər də artırıldı. Eyni zamanda minimum pensiyalar, minimum əmək haqqı sadəcə 3-4 ilin biz statistikasına nəzər yetirsək, biz görərik ki, minimum pensiya və minimum əmək haqqları ən azı 2-3 dəfə, eyni zamanda biz görürük ki, orta əmək haqqı 40%, orta pensiyalar 60% milliçi və sosial ödənişlər son 3 il ərzində 60% artmışdır. Bu da rəqəmlərlən biz baxsaq 2,4 milyard manatdır. Yəni ki bu vəsait necə ki ölkə başçısı deyir ki, bizim bütün əldə etdiyimiz əlavə maliyyə vəsaitləri Azərbaycan xalqının, Azərbaycan vətandaşının rifahı üçün xərclənir və sırf bu sosial proqramların həm vaxtında icrası, həm paralel icrası bir də onu göstərir ki, biz növbəti ildə 22-ci ildə də bu islahatlar davam edəcək və əlbəttə ki, sosial islahatların aparılmasının e, belə deyə uğur meyarlarından da biri onları davamlı, dayanıqlı şəkildə aparılmasıdır və e, son 4 ilin rəqəmləri eyni zamanda gələn il çündə biz bu anons verdiyimiz artımlar və dəyişikliklər, müsbət dəyişikliklər bir daha də onu göstərir ki, e, sosial e, proqramlar və ölkə başçısının dövlət siyasəti ardıcıl və uğurlu şəkildə həyata keçiriləcəkdir. Normal verilişimiz bir eyni zamanda il sonunda bir hesabat xarakterində daşdı və sizin vurğuladığınız bu rəqəmlər həyata keçirilmiş işlər, davam edən islahatlar həqiqətən də miqyasının nə dərəcədə böyük olduğunun önəmli bizə bir daha e, diqqətimizə çatdırır. 2019-cu il, 2020-ci il, bu il 2021-ci il və ard-arda ölkə başçısı tərəfindən verilən sərəncamlar, fərmanlar, e, birinci Qarabağ müharibəsi olsun, istər ikinci Vətən e, Qarabağ müharibəsi olsun, yəni Vətən müharibəsində həm şəhid ailələrimiz, eyni zamanda əlillərimizlə bağlı görülmüş bütün bu işlər təbii ki, təqdirəlayiq hallardır. İli sona veririk və növbəti ilə qədəm qoyuruq. Növbəti ildə əsasən istər 1-ci Qarabağ müharibəsinin əlilləri olsun, istər Vətən müharibəsindən sonra olan bizim əlil qardaşlarımız var. Onların sosial reabilitasiyası üçün hansı işlərin davamlı olaraq artırılması, daha da şaxələnməsi nəzərdə tutulur. Yəni bu istiqamətdə biz daha hansı işlərin 2022-ci ildə görüb şahid olacağıq. Yaxşı bir məsələ, yaxşı mövzudur. Əslində daha çox biz sosial rifah tədbirlərinə toxunduq da, əlbəttə ki, bu məsellərə daha kompleks yanaşılmalıdır və bu il ərzində sosial islahatlara təcan verəcək 900-dən artıq qanunverici təşəbbüslər dəstəklər həyata keçirilmişdir. Amma e, eyni zamanda biz sosial artımlardan, sosial qanunvericinin dəstəyindən danışırsansa Həmçinin vətandaşlarımızın sosial xidmətə çıxışının asanlaşdırılmasından danışılmalıdır və bu e, məcrada əlbəttə ki, bilirsiniz ki, e, avqust ayından e, sosial xidmətlərin əl çatanlı asanlaşdırılması üçün xüsusilə də e, post-muharibə kontingenti üçün, yəni şəhid ailələri, müharibəli olan şəxslərin və digər hassas təbəqədən olan şəxslərin sosial xidmətə çıxışının asanlaşdırılması üçün cənab prezidentin təçriri vahid əlaqələndirmə mərkəzlərinin xidmətə başladılar. Onlar avqust ayından bu mərkəzlər Bakı şəhərində fəaliyyətə başladı. Bu müddət ərzində 6000-ə yaxın sərfi şəhid ailə üzvləri, müharibəlilər olan şəxslər, qazilərimiz bu mərkəzlərdə sosial xidmətlərdən istifadə etdilər, faydalandılar. Burada 26 sosial xidmət göstərilir və bunun özəlliyi, əhəmiyyəti ondan ibarətdir ki, altı dövlət orqanı, burada həm Müdafiə Nazirliyi, səfərbərlik xidməti, Səhiyyə Nazirliyi, bizim Nazirliyi və digər qurumlar fəaliyyət göstərirlər və düşünürük ki bu gün də elan olunduğu kimi bu gündən də artıq bu vahid əlaqə növbəmərkəzi regionlarda da fəaliyyətə başlayacaq və 19 rayonunda fəaliyyət göstərəcəklər. Yenilik oldu. Bu tam bir bir yenilik idi. Təşəkkür edirəm sizə studiyamıza qonaq olduğunuz və e, düşünürəm ki, həm bizə, eyni zamanda bizim izləyicilərimizə çox dolğun məlumatlar biz e, ötürə bildik. Təbii ki, bu yeni əlaqələndirmə mərkəzindən də təbii ki, vətəndaşlarımız çox rahatlıqla istifadə edə biləcəklər. Bir də sizə təşəkkür edirəm studiyada qonaq edir. olduğunuz üçün. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, biz Real İntervidada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovla e, 17 milyon vətəndaşımızı əhatə eləyəcək fərmanı eyni zamanda e, vətəndaşların sosial rifahının yaxşılaşdırılması istiqamətində keçirilən tədbirləri müzakirə etdik. Bizdən hələlik bu qədər. Sizə real izləməyə davam edirik.